Ötən il təhsil nazirliyində dövlət ehtiyaclarının həcminin tam qiymətləndirilməməsi, mövcud imkanların nəzərə alınmaması və malların xüsusiyyətlərinin dəqiq müəyyənləşdirilməməsi alınmış malların bəzi hallarda istifadəsiz saxlanılmasına səbəb olmaqla səmərəsiz və artıq xərclərə gətirib çıxarıb. Unikal xəbər verir ki, bu barədə Hesablama Palatasının 2021-ci ildə fəaliyyəti haqqında hesabatında Təhsil Nazirliyində dövlət satın almalarının hüquqi aktlara uyğunluğunun auditinin nəticələrindən çıxarışında qeyd olunub. Bildirilib ki, dövlət satın almalarının keçirilməsi zamanı podratçılarla bağlı müəyyən edilən tələblər bəzi hallarda rəqabətliyin təmin edilməsinə təsir göstərib. Dövlət ehtiyaclarının ödənilməsi üçün müvafiq podratçının düzgün müəyyənləşdirilməməsi və satın alma müqavilələrinin icrasına nəzarət tam təmin olunmayıb. Malların satın alması zamanı tələbatın tam olaraq araşdırılmaması eyni zamanda müqavilə şərtlərinə, o cümlədən icra müddətlərinə riayət edilməməsi, son nəticədə müqavilələrin büdcə ilə ərzində tam icra olmaması və vəsaitlərin qabaqcadan ödəniş edilməklə və ya akredit hesablara köçürməklə istifadəsiz saxlanılmasına səbəb olub. Qeyd edək ki, Təhsil Naziri Emin Əmrullayevdir.